Salam əziz müştərilərimiz, dəyərli izləyicilərimiz. Gününüz xeyirli, uğurlu olsun. Bizim gözəl, zövqlü xanımlarımız üçün bir-birindən gözəl modellərimiz gəlməyə davam edir. İndi sizə onları təqdim etmək istəyirik. Buyurun, keçək. Buradan keçə biləcəksən. Xeyirli uğurlu olsun. Salam aleyküm tekrardan. Fazıl müəllim, xeyirli olsun, bərəkətli olsun. Çox gözəl modellər olacaq. Bu dəfə mən çox əminəm ki, bizə onsuz da gözəl. Sizi bu tərəfə alaq, Gülü xanım. Bütün modellərimiz zaten gözəldir. Bu dəfə də ya təkrar olacaq, ya da gözəl modellər olacaq. Biz hamısını göstərə bilməyəcəyik əzizlərim. Hər modeldən bir ədəd, bir-bir göstərdək ki, vaxtımız olsun ki, hamısını sonra tez açıb sizə göstərə bilək. Rəngin gözəlliyinə baxın. Materialdadır, pambıq materialında kopsadır. Bu materialda biz... Yeni modelimizdə buna olmayıb. Yox. Rəng çeşidləri də böyük ehtimal var, əzizlərim. Bir də bu kombinasiyada bunun maykalarımız. Gözəl rəngləri ilə maykalarımız tekrar gəldi. Bu dəst ola bilər. Dəst ola bilər, tək DC-də ola bilər. Mən indidən deməyim. Bizdə o paylaşılacaq hamısı. Bir-bir geyinib hamısını paylaşılır. Xeyirli olsun, hər biri bərəkətli olsun. Gözlənilən bu gözəl donlarımız gəlmişdi. Təkrar yenə gəldi, qurtardı və təkrar yenə rəngləri ilə mağazamızda əzizlərim. Bu amma ondan fərqli olaraq platiya xalatdır. Düz modeldir bu modelimiz. Bəli, düz modeldir bu modelimiz. Ondan da olacaq amma bu fərqlidir. Platiya xalatdır da bu. Bəli, baxın. Çox gözəl. Nakitkalarımız gəldi. Bu nakitkalarımız tez qurtarmışdı. Xanımlarımız istəmişdilər. Qəşəng səliqəli yığılıb. Biz onları çox tərpətmirik. İndi biraz da rəng çeşidləri də var. Səliqəli açacağız. Ona görə biz tez-tez çəkiliş edirik ki, ona zaman qalsın. Həm yerləşdirmək, həm ütüləmək, həm çəkilişə müştərilərimizə tam hazır olaq sabaha inşallah. Yeni modellərimiz də var əzizlərim. Hər birini açaq inşallah sizə təqdim eləyəcəyik. Bir dənə bu qəşəng rəngli bir şey var. Nöqtədir yəqin ki. Sonra müştərilərimiz inciyirlər az göstərdiyimizə görə. Vaxt məhdudiyyətinə görə çox göstərə bilmirik, inciməsinlər. Oldu Gülü xanım, sağollaşaq inşallah. Görüşərik inşallah, siz burada gözləyirik. Sağ olun. Sağ olun.